Çok farklı olan şol kazandılar. Yaxşı sürat gördüm orada, yaxşı dinamika gördüm. İlk hissə biraz belki daha çətin oldu ama ikinci hissə her şey biraz asanlaşdı. Ve bütün oyuncuların bir oynama şansı kazandı. Her oyuncu, her futbolcunun tecrübe toplamak çok vacibdir ve bunu da halinci yerine yetirebildiler. Cavide olarak görüyorum, çok yaxşı iş görüldü. Bütün yeni futbolcular, cavan futbolcular, her günler şəraitleri oynamaqdır. Şamakı yollar var. Tamam, Mirza İlman TV. Ben iki soru vereceğim size. Birinci, Avrupa Kupalarında olmuşsa da amelinizi görüyen uğurlar var. Söylen tamamlayan. Birinci sual müqəddimler, iki etmezden evvel müqəddimler benim ki, bu grup təqdim, grupun təqdimində komanda hamı ev səfər fərq yok. Yəni, hamısını oynamağa lazım gələcək. Ama siz blankı yazmalı olsaydınız, birinci fragil səfəri yazardınız mı? İkinci sual ondan ibarət ki, sosial şəbəkələrdə son vaxtlar push yapılandan sonra Victoria'nın çətin grupa düşməyini, Qarabağ sağlıq qurulları mübarizə, daha münasib qrupuna mərhələ atlaya biləcəyini, playofflara davamlı yolunu davam edə biləcəyini, yaxın müzakirələr edir. Bu biraz avantürist sual ola bilər, amma yenə fikrinizi öyrənmək istəyərdim. Deməli, çətin qrupa düşüb, Bavaria, Inter, Barcelona ilə bir qrupa çətin qrupa düşüb, çətin vəziyyətdə üzləşmək yaxşıdır, yoxsa konferans Avropa Liqasında playoff şansı, hansını daha siz səhərsiniz? İlk sualda cavablara inanın ki, yine eyni ümidi olardım. Çünkü Pişkafma ile ümumiyyətli bir aram yoxdur. Keçdəki yani bana aid olmayan bir şeydir. Ve ne düşdü, normal karşılayıram. Deməli, belə daha yaxşı olacaq. Yani fərq yoxdur ki, hazırda ilk işte de sonda hər bir oynamalıyım. Ümumiyyətli son vaxtlar futbol edilmiş səviyyə gəlib çatır ki, sanki əvvəlki el oyunu və ya səhər oyunu bir qədər də belə deyək, seçilmir. Futbolçular daha çox təcrübə toplurlar, daha çox o azarkeş belə deyək, səs küyünə yani daha çox hazır olurlar. Bu həm qalıb mən xeyrisi belə imiş. İnan ki, heç kimi ilə önərlər sonra yazmaz izin belə, belə isə belə devam edəcək. Qaldı ikinci sualda bizim hədəfimiz daima, bildirmişəm dəfələrlə ki, hansı turnirdə oynamamızın asılı olmayaraq çalışırıq onu maksimum etməyə. Biz hər oyunda ki, digər etapa çıxmaq üçün mübarizə aparırdıq. Sonda belə deyək, şansımız var idi, bəli, biz maksimum istəyirik bu şanslar istifadə etməyə. Alınmadı. Yəni, alınsaydı, yenə sevinəcəkdik. Alınmadı, yenə də biz ruhdan düşmürük. Əksinə, yenə qarşımızda Avroliqanın qrupu gəlir. Çalışır ki, burada öz düşüncələrimizə keçirməyə. Qaldı ki, yəni bunlar ora düşməkdən bura yaxşı deyir. Mən də belə bir fikrim yoxdur. Çünki biz əvvəl də burada işləm eləmişik. Əvvəl də belə komandlara qarşı oynamışıq. Ama ben öyle deyim. Yani böyle benim tarafımdan çok ciddi bir cevap olardı. Böyle bir fikir bilmişler ki ciddi cevap olmazdı. Aslında ciddi cevap olmazdı ki ben orada oynamadım, burada oynayacağım. Benim için burada her şey yakışı olacak böyle bir fikir de yok. Yani gelse kalmaz da Avrupa'ya falan şans daha yüksek. Bir şansımız var. Yine de böyle deyim. Ve diğer komandaların müsabələrini oxuyuram, baş məşqlərinin hər biri iddialıdır, hamı bunu gözləyir və hamı da sevinir, bəlkə də bu qrupa görə, hətta sevinirlər ki, Qarabağ öz qruplarına düşür ki, hətta Freiburg'un baş məşqlərində bildirmişdir ki, yəni Qarabağ düşsə maraqlı olar. Belə də, yəni yəni biz bugün burada yoxsa, inanın ki, oranı düşünmür, sadəcə oradakına biz üzüldük ki, futbolçular hansı ki, Çempionlar Ligasında oynamak istediğinde alınmadı ve inşallah önümüze bakmalıyız. Hansı ki, seçim alınmıyor, kurtulmazlar. Çok teşekkür ederim.
bu son qanunla, məsələn, qorxdur bu Tore məqlubiyyətindən sonra komandadan apama necədir? Yəni, çox ruh düşünüyor var mı? Yəni, nəsə bir eniş var mı böyük bu vardır? Oldu düzü, belə deyək, hər birimizdə istər-istəməz. Yəni, desək ki, hər şey qaydasındadır, məndə hər şey yaxşı və yaxşı, modlarda hər şey normaldır. Bəlkə düzgün çıxmaz, amma çalışırıq ki, bunu tez geridə qoyaq. Sadəcə, ümumən bizim hədəfimiz vardır, yəni söhbət tək, belə deyək, qrupa düşməkdən getmir. Ümumiyyətcə, komandaya məhlub olmaqdan gedir. Zaten hər bir şeyin qalib gəlməliyik ona növbəti mərhələyə keçmək üçün. Sadəcə bu komanda məhlub olmuş ki, daha çox görürük. Nəyin ki, məsələn, qruplara düşməmişik deyə. Bizim hədəfimiz hər oyunu ki, istəyirik ki, daha yaxşı onu göstərməyə, daha yaxşı nəticə əldə etməyə. Amma hələ belə deyək ki, biraz var. Biraz var, çünki sən oyundan sonra müsabirəni bildirmişdin ki, borçlar çox üzgündürlər, hər biri çox təsirlənmişdi. Çünki yani bizim hədəfimiz ilk oyundan biz öyrəndən əvvəl də bilirdik ki, bizim üçün hər oyun sanki playoff oyunuydu. Yəni elə bir rəqiblərə qarşı, elə bir komandalara qarşı oynadı və hər oyunda futbolçular həddini artıq enerji etdirdilər, həddini artıq əsər etdirdilər və qalib gəlmək üçün çox əziyyət çəkdilər, çox yoruldular və sonda gəlib bir addımlarında belə nəticə olanda futbolun belə deyək də ən yuxarıda olan belə yazılmamış qalımlarıdır. O qədər belə üzüntülər olub, o qədər finallarda olub, o qədər böyük məşqlərdir, qruplar görsən, futbolsa o qədər üzgün olublar. Bununla yaşamaq bu futbolçunu daha da böyüdür, daha da inkişaf edətdirir. Yəni biz bundan nə qədər istəyirik ki, bu hallar olmasın, amma biz bundan qaça bilmərik. Yəni bunlar nə qədər biz futbolluyuz, nə qədər biz bu turnirlərdə iştirak edirik, bunlarla daima qarşılaşırıq. Sadəcə test toparlanıb daha da irəli baxmaq lazımdır. Futbol Pürs qazetindən Abdullah İsmailovla əvvəl də sizi təbrik edirəm, Urban müəllim. Sizə üç sualım oldu. Birinci sualım oldu ki, Şahrutdinin hazırda vəziyyət necədir? Yəni, psixoloji dövmü necədir? Motivasiya başa düşüb, gözü yedir, yaxşı. İkinci sualım oldu ki, oğlunuz Musa Qurbanlının bugünkü oyunla razı qaldığını, çünki bir çox episodları sağa sola xəstədir. Və üçüncü sual, keçən mövsümlə müqayisədə bu mövsüm əvəziyyəti heyətdən çox az futbolcu cəlb etmişsiniz. Bunun səbəbi nədir və yaxud ola bilərmi ki, çempionat gecikdikcə yeni oyunçular cəlb olunsun komandaya əvəziyyəti heyətdən? Çox gərgin suallar verdim. Sanki oyunlara hazırlıq bir də gərgin olmurdum suallara cavab vermək üçün. Birini verirsəm, o biri haqqında fikirləşirdim. Birinci sual, Şahrutdin. Şahrutdinlə bağlı, belə deyək də, desən ki, bu dəqiqə idealdır, yox. Əlbəttə ki, bir tərəfdən buna sevinirəm ki, çox, belə deyək də, belə gəşmək öz dilimizdə desək, çox dilxordur. Bu, futbolçunun məsuliyyətindən xəbər verir və mən ümumiyyətcə bəzən futbolçu yaxşı mənada həyəcanlı olanda, çox üzgün olanda, mən belə şeylər sevmirəm bəzən. Bilməli, o insan işində məsuliyyətlidir. Ümumiyyətcə, o özü daha yaxşı olmaq istəyir, daha çox böyümək istəyir. Sadəcə, mən ümumiyyətcə belə məsələlərdə çox istəmişəm ki, çox müzakirə olunmasın. Çünki biz bugün nə qədər deyəcək, sabah mən məsələn belə deyək, elə bir səhv eləyə bilərəm ki, mənim belə deyək, deyək ki, 10 illik mənim nəticələrim hamısı üstündə xərc çəkilə bilər. Elə bir müzakirəyə çevrilə bilər ki, yəni bu indiki Şahrutdinin vəziyyətindəki kimi. Yəni o sabah o, belə deyək də, sanki əvvəllər işlə olmamış kimi belə bir xiyarını bilər. Mən bunu hətta Arifovda özümün canlı olaraq deyək, müsahibini bildirdim ki, azərkeşlər oyundan sonra çox agresiv olurlar, çox emosional olurlar. Sadəcə olan yəni, Şahrutdini bugünə kimi seviblər və belə bir fikir yarandı və inşallah bugündən sonra yenə sevəcəklər ona və sən yenə güvənəcəklər ona. Sadəcə bu emosiyalara qapanmamaq üçün mən çox istəyirəm ki, ümumiyyətcə çox müzakirə olunmasın və dediyim kimi, hansısa silinməyən qanunlar var futbolda, bu da onların içindədir.
Yani orada ulduzun borsal olduğu ki özellikle iller boyunca münasebeler verirler ve sonunda öyle bir oyunda, öyle bir sehv verirler. Biri finalinde vurdu, dünya şampiyonatında, biri ne bileyim ne diyor işte, Şampiyonlar Ligası finalında öyle sehvler verirler ki futbol bunun üzerinde bu, futbol maralı oldu. Ama Şahreddin, ben yine deyirəm ki, Şahreddin mənim en güvenli futbolçularından biridir ve ben hep de onun belə deyək, karakterini, onun işgüzarlığını, ben həmişə çox bizim canım futbolçulara örnek getirdim ki, öz içində nə cür işgüzardır ve nə cür sevir öz içini. Şahreddin o futbolçudur ki, inanın ki, yani sınır, belə deyək, ayağımla deyim, parmağımla deyim, oyunla futbolçudur. Yani o adlara dözen futbolçudur. Ve kolunda bir ara bildiz sədəsi vardı, onu çok çıktı. Təsəvvür edin ki, metal koymuşlar, yani o hiç bilmedi ki, her gün ağrısı vardı bu adamın. Hiç o ağrını sanki hiç ağrı yok idi, yani oyundan yani məşq edirdi, oynuyordu. Ve sonra həkimlər buna baxanda deyildi ki, bu nə cür oynuyor bu adam, yani hamı şoktaydı. Türkiye'de yani o transfer dəmiri çıxarandı orada. Ve yeniden əməliyyat oldu, bir sonra 2 ay, 3 ay yeniden böyle bir uzandı müalicəsi. Yani bu belə adamdır. Yani, mən də ki, inanın ki, mənim ümumiyyətcə belə deyək, ürəkli insanlara, ürəkli idmançılara, ürəkli futbolçulara mənim imanın həddini artıq böyük. Yani, zaten bir işin dağılık edəndə ümumiyyətcə yani, bu cür insanlara ehtiyac olur. Hər bir sahədə. Yoxsa belə deyək, yani görürsən, mən müsahibini de dedim o gün ve başınızı ağzınızı çok danışırsam biraz böyle. Ayrıca müsahibini de dedim ki, yani ola bilər ki sən o kadar yaxşı boş gətirəsən, ama adlı sanırım, büyük olmalı boş gətirəsən, ama o gəlib bura, o faydanı verə bilməz. O bura uğurlaşa bilməz, o burada bir əkdən ölmək istəməz. Ama böyle deyək de, kasıb olsun, biraz böyle hansısa bir elementler çatışmasın, ama ürək olsun. O ürəklə çıxıb, o canını görürsün, cəmal ayağını görürsün, bu adam başını görürsün, yəni mən bu insanlarla çox uzaqlara gedərəm inşallah. Və bugün mən məlum olaramsa, sabah inşallah mən qazanacağım. Və buna görə də bu digərləri üçün ümumiyyətcə örnəkdir, belə insanlar, belə futbolçular. Mən o da öz təcrübəm bunu deyirəm ki, mən məsələn, indi adlarını belə demək istəmirəm, mən 19-20 yaşında bəzi futbolçulara baxırdım ki, bunlar nə cür ürəkli, onlarda mən örnək götürürdüm. Yəni mən belə deyək, belki de biraz böyle olmalıydı, onların büyük rolu oldu. Ona göre Şahreddin, yani öyle sizin sualınıza da hansı ki, ona göre çok məsuliyyətli deyə biraz da o həddən çox fikir edir. Ama dediğim kimi, yani o yani çok ürəkli, çok işini sevən ve ben onun yanındayım, ben onun arkasındayım. Elə ki de azarkeşler, ben eminim ki onu çok istedirlər. Sadece emosiyaları kapanır. Ben özüm mesela məlum oldum, bəzi futbolçularımı hep yetmişim, bana salıram onları. Biraz böyle de acılayıram yani, ama 2 gündən, 3 gündən sonra görsen ki onları başka dönemde hatta sığal çekirəm. Bu bizim işimizin belə deyək, belə bir vacib hissəsidir. Ama inşallah yani dediğim kimi həmin o azarkeşler hansı ki yeniden yani onu güvenecekler. Yani böyle bir şey yoktur ki bugün hepimi güvenmişim, bugün nasıl güvenmeyeceğim. Bu sadece səhvdir. Yani hamımız o kadar hata vermişik ki hayatta, yaşamda, yaşayışta, işimizde, böyle bir şekilde gelmiş ama en başta oldu ki, o bu kluba sadiqdir. O böyle büyük değer verir. O böyle diyor ki, öyle bir insandır ki, hatta insan diyordu, ben onunla istemek için arkasını getirmek olmaz. Yani bugün desem ki, böyle diyor, Qarabağ'a biz dövüşe gedirik, komanda olarak, inanın ki birinci qabaqlıdan olmayacak. Yani bu cür, olmalı, böyle insandır. Qaldı ki, səhv, yani hamımız deyirik səhv, yani inşallah düşünə hər şey qaydasında olacaq. Çünki biz, bugün mən bəzən futbolçularımı deyirəm ki, mənim qarşımdakı məndən, səndən büyük ola bilər. 1.90, 1.95 boyu var, amma mənim 1.60, 1.70 boyu olan futbolçum, yani onun üzərində qoxmayaraq gedəndə, o mənim üçün hər şey verir. Yani mən daha ürəkli oluram, daha güvənli oluram. Ona görə bu futbolçular bugün şükürlər olsunlar, elə yetişiblər ki, və əla xüsusunda mən sizə bir şey deyim ki, bizim 44 günlük zəhərimizdən sonra inanın ki, yani, əvvəl özüm də bildirmişdim, mən daha da ürəkli olmuşam, belə eynidir komanda futbolçular. Uduzmaqdan biz qorxmuruq, yani, məlum olmaqdan qorxmuruq. Sadəcə biz
onlara gəl meydana çıxıb, yəni ürəyini qoyurlar, başını qoyurlarsa, yəni ayağı sınmaqdan qorxmurlarsa, bu ümumiyyətlə bizim Azərbaycan futbolu üçün, ümumiyyətlə bizim mentalitetini dəyişmək üçün bu günlər çox vacibdir. İnşallah qalan o belə deyək, yəni mentalitetimiz bundan çox dəyişdir inşallah. Yəni biz hücuma rəqibin üzərinə getməkdən qorxmamalıyıq. Və orada çıxmağa mənə bir zarafat olaraq çatdırdım. O həmin o ekipla çıxmağa ürək lazımdır. O da bir şahidində var, çıxır deyəm səhərlərə. Yani i̇nşallah bu gün olmayacaq sabah olacaq, sabah günü. Yəni bundan heç kim suat olamıyor səhərlərdə. Və biraz şahidində haqqında çox danışdım. Ondan belə, yəni mənim də biraz bir istəyirsin, bəlkə ürəyim dolu idi, biraz ətrafını məlumat verdi. Yəni bu uşaqlar belə deyək, kasıbdırlar, belə deyək, futbol karirəsində kasıbdır, amma inanın ki, ürəklidirlər. Mən onların yanındayım və eləcə də azarkeşlərimiz də bilərlər ki, çox güvənləsi futbolçular var, hansı ki, ölkəsinə, vətəninə, klubuna, rəhbərinə, sadiqdir hamısı. İnşallah qarşıda hər şey daha da yaxşı doğru gedəcək və biz bunun üçün hər şey edəcəyik ki, həqiqətən bu hallara biz hamımız hazır olaq. Bu azarkeşlər də biz həmişə güvənmişik. Yəni 10 milyon bizim Azərbaycanlı, yəni bizim o oyunlarımızı azarkeşlik edirdilər. Yəni mən inanın ki, mənim sevincim həddi yox. Eşidirəm ki, yəni, Sibrisdə 2000 adam baxırdı, nə bilim, filan teatrda nə qədər, orada nə bilim, nə qədər. Zaqatavada, mənim hansıda, Əlbayramlı kəndində, məsələn, deyirlər, filan qədər adam yığışıb baxır. Yəni, bunlar mənim ki, inanın ki, yəni, ki, belə bir maraq varsa futbola, inşallah bu ölkədə futbol daha da yaxşı olacaq ki, və həm də futbolçular da inanın ki, daha da belə güvənli olacaqlar ki, bizi bu qədər, bizə bu qədər adam güvənli inanır. İndi kim sağlı olasam bilməsən. Musa Qurbanlı, Musa Qurbanlı, bu gün çox epizodlar qaçırdı. Var, var, qaçırdı. İstərsən, belə komandaya qarşı, yəni çox sıx oynayan komandadır, burada itkilər mütləq olacaq. Çünki 5-in daxil oynayan komandanın daxil fərqində hər nə qonuşlar çox olur. Bəli, daha da sağlı oynamalıdır, daha bir tez oynamalıdır epizodlarda. Yəni, ümumiyyətcə, belə oyunlarda, belə deyək, belə hallarda gözəllə narazılıq bildirmirəm, əksinə onu yaxşılaşdırmaq üçün. Mənim əlimdə, özünün əlimdə, belə deyək, variantlar hansı ki, göstərirəm ki, bu epizodlarda daha yaxşı oynayabilirlər. Onun inkişafı üçün belə şeylərin hallar olması daha yaxşıdır mənim üçün. Amma ümumiyyətlər, yəni, daha yaxşı olmalıdır, daha, belə deyək, çox qol vurmağa çalışmalıdır. Sadəcə qol vurmamışdı və buna görə hissiydi, qol vurmaq istəyirdi. Penaltini də istəyirdi. Yox, penaltini azarkeşlər istəyirdi. yox, penalti yazılmışdı, yəni kim burası idi, oyunun əvvəlini yazılmışdı. Üçüncü sualda ki, əvəzici Ersin keçən ilə müqayisədə bu dəfə Fransa qonaq mücadiləni cəlb eləmişsiniz, amma yəni gedişat müddətində qarşıda bir iki Avropa kuboklarda oyunlarınız var, Sevqiyat marafonda uzun da kubok oyunda var. Gənc futbolçular güzəl beləcəksin əvvəlcə izləyəndə. Belə deyək, bizdə hal-hazırda yetərincə futbolçu sayı var. Və əvvəlcə edəcəm, bizdə bax, Nihat var idi, elə bugün Şamaxıda oynuyor. Rauf var idi, elə Şamaxıda oynuyor. Nərman, bizdə milli komanda 19-da, 19-da deyəmi? 19-da gedib milli komanda, yəni onu hiç gəlməmişik və bizim bütün Avstriya toplanışımızda olub, yəni orada bütün maçlarda iştirak edəndə oyunlara çıxıb. Yəni belə, əgər perspektivli biri varsa, ola bilər ki, biz il boyu yanımızda olmur, amma məsələn, sabahki məşqdə, hansı ki, futbolçu az olanda, oynamayanlar üçün məşq izlərəndə, daima 2-3 futbolçu oradan gəlir. Amma gördüyümüzdə ki, daha çox perspektivli futbolçu bizdən daha uzun müddətdə olur. Amma belə qalan 21-22 futbolçumuz var, hansı ki, il boyu inşallah onlarla davam edəcək. Özür dilerim. Yordum deyirsiniz. Yox, Qurban mən özür istəyirəm. Bu söhbət açılmış, yəni sizə mən danışmayacaqdım. Sadəcə, yəni bir halda ki, ürəyinizi boşaltız, biz də deyək, nöqtə qoyulsun. Çox maraqlıdır bütün ictimaiyyət üçün, şəxsən mənim üçün mən. Və sizin də ən az 16 il üzbəriz gələn bir insan kimi səmimiyyətinizə söhkənərək və təvəqqə edirəm ki, mənim də səmimiyyətimə şübhə eləməzsiniz inşallah. Sizin nizam intizama xüsusi önəm verdiyinizi bilməyən yox. Bunu hamı bilir, biz də bilirik və sosial şəbəkələrdə sanki Şahuddin ona olan tənqidlərə dözmədi, başlayıb qıcıqlandı bizi status paylaşmanı. Buna mövqeyinizi istəyirəm, maraqlıdır. Bir də azərkeşlər
formalarına danışmışlar. Bu seçkilər bu gün bizi söylüyorlar. Ümumi məhvaldır. Yani Şahabuddin'e dəstək şuarı səslendirir. Ardınca medianın təqbiri, söhüş, konkret söhüş. Ama İngiliz. İngiliz dilində söhüş. Fikriniz yani... Şahabuddin statüsü paylaşmışdır. Hədis paylaşmışdır. Mesela şeytan falan. Sahih Müslümanlardan. Yani bir nasıl şaşırdı onlara, iki şaşırıcı, ne diyeyim, gıcıklandırıcı, şimdi gelemem bakım onlara gıcıklandırıcı yoksa gıcıklandırıcı değil. Niye diyeyim bunu? Çünkü bazen adi bir böyle diyeyim, fikir tam insanın hangi tarafı yazmak istiyorsa gösterdiği olsun. Adice mesela ben fikrimden çıktım yani. Hansı episodu meclisinde. Belki yani boşuna gelin sayma, görüşlerim diyelim böyle. Bunlar yani, bazen öyle bir fikir bildirirsen ki, senin fikrinde, niyetinde bir cür olur ama görsen kenarda onu başka kime ne cür, böyle deyelim ki, sert ediyse demek ki düzgün çıkmaz. Kim ne cür kabul edilir, öyle de. Çünkü Şahuddin dediklerinde de mən inanmıram ki, yani, sırf bağlı kişiler gıcıklandırası nesil olsun. Çünkü bir Şahuddin belki tezahat çıkmıştı. Sosyal. Hocam var, çok geçen bir 2 gündü, 3 gündü bağlanmıştım. Yani, ben bildiğim yerde 2-3 gün bağlanmıştım. Yani, ben de özümde sohbet edememiştim, bağlanmıştım. Ne vakit yazdım onu bilmirəm. Kaldı ki... Kaldı ki işte. Arkadaşlar bir şey ben bilmiyorum, bir şey ben ne diyeceğim. Arkadaşlar, ben arkadaşlar karşı çıkmıyorlar. Yani onları düzeş bilmiyorlar, ben nece olacak, ben düzeş ben. Sorun ben. Halep kasmak istemiyorum, ben size sevmediğinizi şüphelenmiyorum. Ben statüsü yazdım. O grubun hem tersisçilerinden biri bana yazdı ki, biz bu söyleşileri bir üzerinde değil. Yani daha hem şey, tahmin edilebilecek. Belki sizin arkadaşlar bir başka müdahaleniz yoktu. Ama en azından bir reaksiyon verirseniz. Ben size bir şeyden bir iki defa arkadaşlara biraz etiraz ederim. Arkadaşlar yani az kaldı. Eşitmediler. Hatta benden de razılık edebilirler. Eğitim meseleyle de vardı. Ama mertubat sizin daim desteğinizde de yanınızda. Yani az açı işte. Çok sağ olun ama inanın ki ben ümumiyyatça yani beni dəfələrlə bilmişəm ki ben heç vaxt istəmirəm ki hansısa bir klubun adakeşi, digər klubun adakeşini söylesin və ümumiyyətlə söhüş mən, yəni stadionda söhüş ümumiyyətlə mən eşitmək istəyirəm. Mən dəfələrlə bunu demişəm. Yəni mən belə deyək də bir Azərbaycanlı olaraq, bir müsəlman olaraq, bir belə deyək də biz hamımız danışırıq daimə ki, stadionlara məsələn qadınlar gəlmir, xanımlar gəlmir, yəni birinin böyle diyeceğim, yani ailesi gelmiyor, bilmiyorum, evladı gelmiyor. Ben hiç yok böyle şanların ümumiyyətlə olmasını istemiyorum. Ama açıklar olsun ki bu olmayan stadyon yoktu, olmayan yer yoktu. Bilmiyorum bu futbolun gözelliği, futbolumuzun mümkün değil. Yani ümumiyyətlə, yani, bütün dünyada bile yani olur bu. Ve yani ümumiyyətlə, yani öyle bir şeyler ki, benim böyle deyelim, ne gücüm çatlar, ne müdafil edilir bana. Azarkeş bir azardır, onlar onu ne için geldiler ve sadece ben biz Azarkeş'te futbol oynamıyoruz yani. Azarkeş'e göre futbol oynuyorum. En böyle çok istedim ki ham birbirine bir tapsın. Rünalist Azarkeş'inle, Azarkeş'le, bütün futbolçuyla, futbolcu ham oynayan böyle. Çünkü biz hamımız sonunda yeniden ki bu vatanın evlatları yok. Bizim burada kimdense hoşumuz gelmesin, kimse ben istemiyorum, kimse ben hoşlanmıyorum. Ve ben de hala demişim, inanın ki ben en böyle yani uzgar yerde kalan böyle Azerbaycanlımı ben bütün dünyaya dəyişmirəm. Yani ben o kadar çok seviyorum sağlığımı. O kadar istedim ki burada ümumiyyətlə bu müharibədən sonra ben daim mesela bütün komandalar, bütün Azerkeşler birbirine dost olsunlar. Azerkeşini eləsinler, doldurlar, sevilsinler böyle. Ama o bazen dediğim gibi ifadeler, o şeyden mesela olmasına bu taraflar yani. Ama hamısı bizimkilerdir, hamısı özümüzdekilerdi. Yani Batı'nın azad olduğunu fikirleri ermeniş oldu. Ne de? Batı'nın azad olduğunu fikirleri ermeniş oldu. Bence, yani mesela öyle bir öyle hallar var ki, öyle şeyler var ki yani bunu
bizim belə deyək, nə əlimiz çatır müzakirə eləməyə, nə gücümüz çatır nəsə deməyə, sadəcə mən hər bir halda belə deyək, biz bu vətəndə olanlarıyıq və hamımız birbirimizə hörmət yanaşmalıyıq, hamımız birbirimizə güvənməliyik və sonda biz bir yerdə yəni o çətinlikləri hamısını belə deyək, adlamalıyıq. Necə ki biz baş məşqçi, futbolçular, məzlum belə deyək, o bizə qarşı olan hansı ki o ifadələrə, məzlum dözürük belə görməndir ki, siz də dözməlisiniz, görməndir ki, digərlər dözməlidirlər. Həmişə siz deyirsiniz ki, azarkeş azaddır, yəni biz özümüz deyirik ki, azarkeş azaddır, amma onlar da indi, məzlum, bilmirəm. Olmasa, laf yaxşı var, mən sevdərəm. Amma həmişə bir yerdəyik, hamımız. Onlar təqdən məsələt edəcək, mənim də bir sualım var. Birinci sualım, yılınız sevəsi, 2, 3, 4, siz ürəyiniz asırlı deyə suallar avtomatik. Birinci sualım heyətlə bağlıdır. Bütün oyundakı heyətdən bir dramlıq şeydə edək, Əmrəmsəm Günəsəs heyət. Bu, bayaq dediniz ki, psixoloji durumla bağlı idi, ya ümumən istirahat verdiniz. İkinci sualım isə, şükətmadan sonra... Komandadır, yəni bugünkü oyunu. Bəli, komandadır. İkinci sualım isə, şükətmadan sonra, yəni, Binləndəki Barcelona Bavariya düşdü. İçinizdə, yəni, zərrə qədər də olsa təəssüf siz keçirdiniz mi? Çünki mən bildiyim qədərilə sizin Barcelona'ya rəğbətiniz var. Onların oyunu, onların da komandaları. Yəni, Camp Nou'da meydana çıxa bilim, komanda çıxa da bilməli istəyir, gördünüz mü? İndiki həyatla bağlı, inanın ki, bəsən belə deyək ki, düzdür, mən psixoloji həmişə yorulmuqdan ən çox maraq olmuşam. Fiziki yorulmuqdan çox maraq olan əksinə psixoloji yorulmuqdan. Hansı ki, bu ümumiyyətcə turnirdən turnirə fərq var. Mən həmişə bildirmişəm ki, Avropa oyunlarından sonra, milli komandadan sonra, Avropa oyunlarından sonra futbolçuda bir psixoloji yorulmuq olur. Milli komandada bir ücü, gəlsin bu çempionatda tam fərqli. Və hətta mən özüm də bu şahid olmuşam. Ümumiyyətcə, böyük turnirlərin belə deyək, futbolçudan alınan demək səhvindən artıq çoxdur. Hətta səhvindən sonra Klopp hətta bu arada demişdi ki, Çempionlar Ligası oyunlarından sonra mənim komandam həddindən artıq çox yorğun olur, zədələrin sayı çox olur. Nəinki digər, hətta Premier Liqdan ümumiyyətcə çempionat. Bu turnirdə istərsən, biz nə qədər desəndik ki, psixoloji yorulmaq olmayacaq, olacaq. O da olacaq, fiziki yorulmaq da olacaq. Çünki orada daha çox enerji sərf edirsən, daha çox güc sərf edirsən, daha çox sürət sərf edirsən, daha çox dinamika sərf edirsən. Hər şey orada tam başqadır. Gözəllik nədir? Gözəllik böyük komandara qarşı oynamaq. Gözəllik odur ki, 30 min azarkeş qarşısında oynamaq. Yəni, inkişaf da budur. Və oradan gəlib birbaşa, bizim çempionatda, məsələn, deyək ki, 1500-2000 azarkeş qarşısında oynayanda futbolçu istərsən psixoloji tam dəyişəcək. Tam fərqli bir mühitə düşəcək. 100% belə deyək, oyunun tempi düşəcək, aşağı dinamika düşəcək. Hər şeydə mübarizə düşəcək, aşağı tam fərqli olacaq. Ona görə yox və sadəcə mən belə rotasiyalar eləyirəm. Məndə bu şey üçüncü oyundur ki, belə dəyişmək elədim, hansı ki futbolçularımın. Yəni, mən futbolçularım həm çox az istifadə edə bilər bu oyun. Yəni, ilk etapdan başladı. Mən futbolçum istifadə etmək olaraq ümumiyyətcə vaxt olmadı. Mən bundan maksimum istifadə edirəm ki, heç olmasa bir həftəli mikrosiklo düşsün, bəlkə futbolçuların oyun yükləmələri belə deyib, qəbul edin bilsinlər. Çox çətin bir sezon başladı və buna görə bundan istifadə edirəm. Qarşıda belə hallar olacaq və noyabrə kimi demək olar ki, mənim 3 gündən 1-4 gündən oyunlarım. Və hətta milli komandalar olmuş gedəndə ümumiyyətcə onlar bilmirəm hansı vəziyyətdə olacaq. Və belə bir çətin bir sıxlıq gedirəm, belə deyil. Ona görə əgər bugün mənim əlində imkanı varsa onları qorumağa gələrsən, mən bunu hətta riskə də gedəcəm, yəni bu adımı atacaq. Ki, onları sağlam qorumaq üçün. Qalan izədə indi Allahdan böyük olacaq, olacaq, Allah başlayacaq. Amma bir səbəb olaraq biz onların organizmasına çalışmalıq ki, normal formada qulluq eləməyə. O ki, qaldı Barcelona qarşı oynamağa, yəni
İstər istəməz, belə deyək də, dediyim kimi, oyundan sonra bu təsirlər var idi. Oyundan sonra belə heç məğlub olduğumuza görə üzülürdü. Amma ümumiyyətcə, böyük komandalara qarşı hamımız oynamaq istəyirik. Bilmirik, nə olacaq sonunda. Amma sonunda yenə də o komandaları qarşı oynamaq və bizim üçün xoş olar. Bu ilə də hələ işlə bitməyib, sadəcə qarşıda inşallah bu yolmalı gələn, gələn olduqda baş verilən hansı ki, ümumiyyətcə, yəni, futbol elə bir oyundur ki, özünüz görürsünüz ki, bugün biz deyə bilərik ki, Manchester City niyə hər il çempionla bilmir? Niyə hər il çempionlar ligasında bilmir? Guardiola, ən bahalı klub və yaxud klubu götürərik, ən yaxşı məşq, ən yaxşı komanda, uzun çempionlar ligasını sonra o da bilmir, yarı finalda uduzdur və yaxud finalda uduzdur. Baxanda belə, yəni futbol belə bir oyundur. O demək deyil ki, belə deyək, yəni, klub zəifdir və yaxud Guardiola zəifdir və yaxud Manchester City oyunçuları yoxdur, yəni, oyun oynaya bilmir. Yəni, bu futbol elə bir turnirlər elədir ki, çox aldadır bunlar. Heç kimin bilin, deyilməzsən ki, əvvəlcədən bu yəni, mütləq bir çempionlar ligasında olacaq. Çempionatda ola bilər ki, daha çox üstünlük olan tərəfində ola bilər, amma ümumən belə niyə məsələn hər oyun belə deyil, yüzdən çox gol vurur Manchester City öz çempionatında və yaxud Liverpool hər sezonda biri çempion var, digər çempion, amma biri bu çempionlar ligasını, o biri niyə udadır? İnsan elə bir, ona görə ki, zəifdir, yox. Yani sadəcə futbol, yəni hamı düşünür, hamı inkişaf edir, hamı belə deyək, bəzən görsən, sırf o türlə hazırlaşır. Ya bizim belə deyək ki, çarşılarımız daha çox olacaq, nəinki olar. Çünki biz hələ yeni adım atırıq, yeni-yeni biz ora gedirik. Biz hər zaman belə deyək, zərbə ala bilərik. Ama onlar zərbə almalı deyil, ama alırlar. Hər ildə alırlar. Guardiola bir məsələn yarı finalda uduzdur, bir finalda uduzdur, bir dörddə birdə uduzdur, isən belə. Amma vaxt var idi, bütün titulları əldə elədi. Hamısını, yəni heç bir imkan vermədi ki, çempion olsun, kubok olsun, süper kubok olsun, çempionların hamısını heç bir imkan vermədi. Və yaxud Bavariyası. Ümumən belə, yəni, özümü sığortalamaq kimi deyil, sadəcə inanın ki, biz çox istəyirik ki, belə deyək ki, azərkeşlərimiz razı qalsın, çox istəyirik ki, onları sevdirək, çox istəyirəm ki, bizim bu stadion həmişə dolu olsun, ən azıb gəlir onlar, bir yerdə olurlar. Belə yəni, bu mübarizəni görsünlərəm başqasın. Bizim mən deyilmələk, mənim futbolçularım hamısı idealdir. Hamısı texnikası var, hamısı sürəti var, hamısının bacarığı, qabiliyyəti var. Yox, biz hələ yığırıq, biri oradan götürdük, biri buradan götürdük. Bugün mən məsələn, bir transfer eləmək istəyirəm, hansı ki, bir mövqeyə deyək də belə. Mən bunu əldə edə bilmirəm məsələn. Nə qədər olmasa da, mən Azərbaycanımı çox sevirəm, Azərbaycan futbolunu çox sevirəm, Azərbaycanlarımı çox sevirəm, amma bəzən gözüm bura gəlmək istəmir. Puldunu diri, hə, yaxşı verək, amma daim bir, o birlər kimi verə bilmir, amma yenə də bəl, öz müzdəkindən də artıq təklif edirik. Klubu, hə, nə bilim, 500 bin verək klubu mən, həm 700 bin verək olan, amma razılaşmırlar, neyə deyək? Bir mövqə mən bunlar deyirəm, amma böyük klublar, lazım oldu, onlarda heç problem yoxdur. Onlar fikirləşmirlər ki, mən 100 bin verdim, 500 bin verdim, onlar üçün fərqi yoxdur. Amma mənim üçün, bizim üçün var məsələ. Turist da ki, bura gəlmək istəməkləri, sən bu, yəni, nə qədər biz desək ki, bizim yəni, çempionatımızı yəni, aşağılamayaraq belə, amma fakt hələ ki, o səviyyə gəlib çatmamışam. Ona görə belə xırda problemlər var, sadəcə belə çox danışaran, çox bildirən fikirlərin tam açıqlar olsun ki, vaxtımız, mən vaxt edirlərəm, amma hər dəfə deyə bilmirik bunu. Çünki mən xoşlamıram ki, problemimi qabartın, mənim belə problemim buna görə belə oldu, filan şeyə görə belə oldu. Amma inanın ki, yəni, biz rəhbərliklə daima yəni, bir fikrimiz olur. Ki, azərkeşlərimiz sevindirək, bizim köşkünlərimiz sevindirək, o çoxumuza baxıb, belə deyək ki, həzz alsınlar, baxıb o bəzi çətin günləri yaddan çıxarsınlar. Mən nə qədər bacarıq, nə qədər bacarmıq, amma inanın ki, biz burada vicdanla, ürəklə, istəklə hamımız çalışır və o cür də oynayırlar futbolçular. Ona görə mən inanıram ki, bu olan söz-söhbət hansı ki, klub ətrafında biraz çox abartıldı. Necə abartıldı? Abartılmadı. Yəni, müzakirə olundu. Hətta dövlətçiliyə belə gəlib çıxdı. Bu söhbət hətta dövlətçiliyə gəlib belə çıxdı. Bizim rəhbərlikdən danışdılar, nə bilim, Azərbaycan belə, Türkiyə belə. Məsələn, elə şeylər oldu, indi hər bir şey demək istəmirəm burada. Nə bilim, hətta belə deyək də, hətta Şahruddini belə deyək, həkimə göstərmək lazım oldu.
kimlikle həkimə göstərməliyik bunu, bunda nəsə çatışmazlıq var. Bilsəm, biz o dərəcə gəlir çıxdı, yəni biz bu şeyləri bilsəm elə bil ki, ona görə deyirəm ki, o hər fikir sizin sualınıza da elədir, görsəm o sosial şəkildə yazılan hər fikir görsəm hansı tərəfə yozulur, bilmiyorum. Mən onu ürəkdən istəyirəmsə, xoşlayıram sonra, mən heç o barədə düşünməyəcəm. Ki bu, bu cür, bunu nəyə görə yazdı, mənə görə yazdı, yoxsa sənə görə yazdı, heç vaxt düşünməyəcəm. Ona görə mənim, yəni, belə deyək də, bir istəyim var, bir arzum var ki, biz ümumiyyətcə, yəni, zaten futbol baxımından belə deyək də, əziyyət çəkirik də. Biz yəni, futbolumuzu belə tam qaldırıb, belə stabil vəziyyətə çatdıra bilmirik. Yəni, burada hamımız bir olmalıdır. Hamımız bizdə, mən çox istəyirəm ki, bütün klublara qarşı pozitiv ola, bütün klublar nə lazımdır, bütün nəşrlərə qarşı, bütün futbolçulara qarşı. Yəni, mən çox istəyirəm bunu, o futbolun belə deyirəm, yenə silinmə qanunları var, hansı ki bundan, yəni, bunlar mütləq olacaq. Ona görə belə, hər birinizə belə hörmətlə yanaşıram, bütün xalqıma, hamı, bütün azərkeşmə hörmətlə yanaşıram və yəni, belə deyək də, əgər biz bu vətənin övladlarıyıq da, deyirik vətən bizim anamızdır, əgər indi belə deyək, mənim qardaşım və yaxud valideyim, əgər mənim bir it elədi, mənə bir məlum əl axdı, mənə nəsə acı söz edir, mən küsməliyəm bu vətənimlə. Öz qardaşımın küsməliyəm yox. İnanın ki, heç birinizdən küsmürəm. İnşallah futbolçularım da belədir. Sadəcə biraz üzgünlük olur və inanıram ki, qarşıda biz inşallah daha da məhkəm olub, daha da bir olub ki, yaxşı işlər görməliyik və hər birinizə təşəkkür edirəm. İnşallah. Siz yoruladınız sizə. Sağ olun. Sağ olun.